Yəni yaşlı adamlar da. Yox, yox, sən danışmırsan. Hə, yaş başqa adamlar. Qoy axırda eləyərik mehi. Mən də buraxacam geyimiyim. Vaxtı gör bu qədər adam yox bu gün. Çox oğlum pulu. Çox oğlum pulu. Artıq millət yığılıb. Sovetski sakinləri onlara verilən kompensasiyaların az olmasından dolayı etiraz aksiyası keçiriblər. Etirazçıların sözlərinə görə onlara ödəniləcək məbləğ qiymətindən qat-qat aşağı olub. Bunlar 2018-ci ildə evlərindən məcburi şəkildə çıxarılmış sovetski sakinləridirlər. Bax, bu ərazidən bu insanlar çıxarılıblar. Məcburi şəkildə didərgin salınıblar. Müxtəlif təzyiqlərə məruz qalıblar. Evlərinin qiymətləri düzgün qiymətləndirilməyibdir bu insanların. Etiraz əlaməti olaraq müxtəlif instansiyalara müraciət ediblər. Son instansiya olaraq Mehriban xanıma müraciət üçün yığışıblar. Müraciət ərizəsi yazılır burada. Etirazlar da bundan ibarətdir ki, hər kvadrat metr üçün 1250 manat pul verilibdir bu insanlara. Əsas kompensasiya olaraq insanlar buna etiraz edirlər. Evlərinin düzgün qiymətləndirilməsini tələb edirlər hər kvadrat metr üçün. Bunun üçün də xanıma müraciət ərizəsi yazıldı. Və eyni zamanda inflyasiyayla əlaqədar əlavə olaraq kompensasiya tələb edirlər. Əsas kompensasiyanın 10% olaraq. Ayıfda danışmaq istəyirsən? Kimlə? Deyir, danış da problemli dinləndə. Problemin nədir sənin? Nə üçün gəlmirsən bura, Arif dayı? Sənin tələbin nədir? Pul. Pul istəyirsən. Pulu nə üçün? Pulu elə belə vermirlər ki, adam Arif dayı. Tələbin nədir Mehriban xanımdan? Nə istəyirsən? Mehriban xanımdan tələbim odur ki, İstəyim, şəraitim yoxdur. Bəli. Maşını satdım, oğlanlarıma ev aldım 8 dəfə. Arif dayı, burdan sən çıxanda kvadrat metrin uyğun sənə pul verdilər kvadrat metrin. Yox. Nə verdilər? Əcvara məlim demədi, damdan örtməlidirlər. Bəli, bəli. Gəldirək, içərdən işıq yandırır, örtdirər. Həkamamın pulunu da düzgün vermədilər. Xoş gəldiniz. Rahat evi alabilmirsən mi öz varif dayı? Borcum içindeyim de. Sosial vəziyyət tamamilə ağırlaşıbdır insanlarda. Bəli, insanların sosial vəziyyəti tamamilə ağırlaşıbdır. Görək, burada başqa kim danışmaq istəyən var burada? Danış. Nə üçün gəlmişsiniz? İstəyiniz nədir xanımla? İstəyimiz nədir? Borcumuz, xərcimiz var. Kompensasiyamızı istəyirik. Sizi qane elədim mi? Hər kvadrat metri 1250 manatdan hesablama əsas kompensasiya. 1250 manatdan hesablanıb da əsas kompensasiya. Yox, yox. Qane eləmədi. Yəni bizim ərazi olaraq 1250 manat sizcə düzgündür? Yəni bizim necə? Bazar qiyməti. Bazar qiyməti 2000 qeyri 100 manatdır. Aynen. 2500 manat. Amma bizi çıxardıblar 1200-dən, 700-dən, 800-dən. Harasa bir az hündürdü, ara 1500-dən. Qalan hər yer yəni aşağı qiymətlər verilir. Ev almışam, sözün düzü. Borcun içindəyəm. Bu dəqiqə 24-25 min borcun içindəyəm. Sosial vəziyyət insanlarda tamamilə gərginləşibdir. Ona görə də kompensasiyalarımızı versinlər ki, heç olsun borclarımızı qaytaraq. Bəli, buyurun xanım, siz buyurun, öz fikirlərinizi söyləyin. Sizin probleminiz nədir? Hər halda problem var ki, gəlmişsiniz. Mənim problemim buyurun xanım. Mənə az veriblər, məni qane eləmir. Mən gedib Suraxanaya çıxmışam. Nə qədər az veriblər, nə üçün? Şəhərdə yaşayan adam, nə gitsin Suraxanaya? Şəhər cəmaatı. Bu gördüyünüz kadrlarda isə Sovetskidə yerləşən evlərdən birinin səbəbsiz yerə yanması görüntüləridir. Sakinlərdən bir neçəsi iddia edir ki, evindən çıxmaq istəməyənlərin bəzilərinin evini qəsdən yandırırdılar ki, insanlar qorxub onlara veriləcək məbləğə razılaşıb evlərini tərk etsinlər. Bu köçədə ev uyanım, söndürməyəcəklər. Gəlib, üçü gəlir. Gəlsə də nanı bu gün söndürmək olar. Biri burada işləyir, biri o aşağıda, biri də oradan girir, həyətdən yığmaq. Bura yandırmaq. Deyir, nəsi yaman yandırırlar. Deyir, yaman eləyirlər ki, deyir, cəmaat qorxub qaçsın. Belə deyirlər, yalan doğru. Bura yandıranlar, biz gələdən atırlar. Səbir